Salam, hər vaxtınız xeyir olsun. Bugün yeyən hər kəsin heyran qalacağı çox dadlı desert resepti bölüşürəm. Öncəliklə qaba 600 ml süd əlavə edirəm. 5 xörək qaşığı şəkər tozu, 3 xörək qaşığı təpələmə un əlavə edirəm. Un həll olana qədər qarışdırıram. Ocağın üzərinə yerləşdirib qarışdıraraq qatlana qədər bişirirəm. Qatlana qədər bişdi artıq. Qatlana qədər bişdikdən sonra 1 dəqiqə bişirirəm ki, unun iyi qalmasın. Üzərini paketlə örtüb qoyuram soyusun. Digər tərəfdə 500 qram qaymağı bərkiyənə qədər qarışdırıram. Qaymağı bərkiyənə qədər qarışdıran kimi mikseri durdururuq, çox qarışdırmırıq ki, qaymaq çürüməsin. Bu qədər artıq bərkidir, mikseri durdururam. Üzərinə bişmiş kremi hissə-hissə əlavə edib qarışdırıram. Bişmiş krem tam soyuyub. Bu yerdə mikserlə qarışdırmırıq, krem o zaman alınmır. Krem artıq hazırdır. Çox möhtəşəm, havalı, yüngül krem alındı. Desert üçün 200 qram peçeniyadan istifadə edirəm. Peçeniyanı südlə isladıb hazırlayacağım qaba düzürəm. Üzərinə krem əlavə edirəm. Bu qayda ilə davam edirəm. Bir qat peçeniyə, bir qat krem əlavə edirəm. Üzəri üçün bıçaqla nazik doğradığım şokoladdan istifadə edirəm. Soyuducuya yerləşdirib qoyuram, tam soyusun. Soyuducu da tam soyduqdan sonra istifadəyə hazırdır. Yeyənin dadına doymadığı çox dadlı desert alınır. Siz də hazırlayın, çox bəyənəcəyiniz bir resept olacaq. Fikirlərinizi bölüşüb, videonu bəyənərək kanalıma dəstək olsanız, çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.